Salam. Ölkədə ilk dəfə olaraq faydalı qazıntı yataqları hərrac qaydasında istifadəyə veriləcək. Məqsəd təbii resursların səmərəli istifadəsi və ətraf mühitin etibarlı mühafizəsini təmin edən ekoloji təhlükəsizlik sisteminin formalaşdırılmasıdır. Qeyd edim ki, bununla bağlı İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidmətinin Hərracların Təşkili üzrə Aksiyon Mərkəzi ilə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Dövlət Mineral Xammal Ehtiyatlarından İstifadə Agentliyi arasında razılaşma əldə olunub. Razılaşma haqqında danışacağıq yaxın 20 dəqiqə ərzində. Qeyd edim ki, qonaqlarım Dövlət Mineral Xammal Ehtiyatlarından İstifadə Agentliyinin sədri Samir Qurbanov və Hərracların Təşkili üzrə Aksiyon Mərkəzinin direktor müavini Emin Rəsulovdur. Xoş gəlmisiniz. Sağ ol. Faydalı qazıntı yataqlarının hərrac qaydasında istifadəyə verilməsi hansı qanunvericilik aktları ilə müəyyən olunur və hərraclar hansı formada keçiriləcək? İstərdim ki, bu haqda danışaq. Çox sağ olun sualınıza görə, çox maraqlı sualdır. Qeyd etmək istəyirəm ki, yerin təki haqqında Azərbaycan Respublikasının qanunvericiliyinə əsasən yer təki sahələri müsabiqə hərrac yolu ilə istismara verilir və bu məqsədlə bu sahədə vahid tənzimləməni təmin etmək üçün Cənab Prezidentin 205 sayılı 2018-ci fərmanı olmuşdur və o fərmanı əsasən Ekoloji Təbii Sərvətlər Nazirliyinin tabiliyində Dövlət Mineral Xammal Ehtiyatına İstifadə Agentliyi yaradılmışdır. Və agentliyin əsas məqsədi yer təkindən səmərəli, təhlükəsiz və aşkarlı şəraitlə istifadəni tənzimləmək, bu sahədə fəaliyyəti təmin etmək və eyni zamanda mineral xammal bazasını genişləndirmək. Və o nöqtəyə nəzərdən, o qarşımıza qonaq həmin vəzifədən çıxış edərək, Dövlət Mineral Xammal Ehtiyatına İstifadə Agentliyi bu ildən etibarən fəaliyyətə başladıqdan sonra Ekoloji Nazirliyi qurumu olaraq İqtisadiyyat Nazirliyi ilə birgə əməkdaşlıq qurmaqla, yəni hərraclarını təşkil edən auksion mərkəzi ilə yer təki sahələrinin artıq müsabiqə hərrac vasitəsilə istismara verilməsini planlaşdırılmışdır. Bu məqsədlə tərəfimizdən müvafiq yer təki sahələrə müəyyənləşdirilmişdir, hansı ki bunlar ehtiyatlı olan yataqlardır, faydalı qazıntı ehtiyatları təhdiq edilmiş dövlət torpaqlarıdır. Bunların artıq bu işçilik bərabərlik prinsipi, rəqabət prinsipi nəzərə alınmaqla istismara planlaşdırılmışdır, istismara verilməsi planlaşdırılmışdır. Yəni o deməkdir ki, artıq bu və digər sahibkar hər hansı yer təki sahəsində fəaliyyət göstərmək üçün hərraca iştirak edəməlidir, digərlərinə və digər sahibkarların birgə və sonunda hərracda ən yaxşı təklif verən şəxs o hərracın qalibi seçilir və o nəticədə həmin yer təki sahəsini istismar etmək hüququ qazanır. Bütün bunun mahiyyəti bundan ibarətdir. Emin müəllim, hərraclar hansı formada keçiriləcək? İstərdim bu haqda danışasınız. Ümumiyyətcə, dövlət əmlakının özəlləşdirilməsi üzrə ixtisaslaşmış yeganə auksion mərkəzi vardır. O da Əmlak Məsələləri Dövlət Xidmətinin tabeliyindədir, Hərracların Təşkili üzrə auksion mərkəzi. İstənilən dövlət əmlakının özəlləşdirilməsi 432 nömrəli fərmana uyğun və sözü gedən yerin təkindən istifadə hüquqlarının özəlləşdirilməsi 975 və yaradılacaq ekspert komissiyasının reqlamentində nəzərdə tutulmuş qaydalara uyğun həyata keçirilməsi nəzərdə tutulub. Bir də Emin müəllim, bir şey deyim. Hərrac qaydasında hansının faydalı qazıntı yataqlarının istifadəyə verilməsi nəzərdə tutulur? İndi bilmirəm, buna Samir müəllim cavab verməli. Nazirlər Kabinetinin qərarı ilə təsdiq olunmuş, ümumi qəbul olunmuş faydalı yataqlar siyasında, yəni istisna olmayanlar, bu qumdur, çınqıldır, gildir, mişardaşıdır və o siyahıda öz əksini tapmış etaplarla hamısı hərraca çıxarılmağı nəzərdə tutulur. Yenə də deyirəm, bu ekspert komissiyasını agentlik formalaşdırır tərkibində, iş reqlamentində. O iş reqlamentindən irəli gələrək sinergiya formasında bu təsdiq olunmuş artıq hərraca çıxarıla biləcək toplu təqdim olunur hərracda, hərracların təşkili üzrə auksiyon mərkəzinə. Biz də öz növbəmizdə 30 gün, hərracdan 30 gün əvvəl elan yerləşdiririk. 31-ci gün artıq hərrac baş tutur və hərraca gələn iştirakçılar, belə deyək də, hərrac bildiyimiz kimi iki nəfərdən çox olanda rəqabətli keçir, qiymətin oynama ehtimalları var və hərracın qalibi artıq əldə etdiyi özəlləşdirilən, məsəl üçün də istifadəyə verilən yatağı artıq agentliyə yaxınlaşır, lazım sənədləri imzaladıqdan sonra istismarı başlaya bilər. Bir də ilkin mərhələdə hansı bölgələrdə yerləşən faydalı qazıntı yataqları və hərrac qaydasında istifadəyə verilməsi nəzərdə tutulur? Ümumiyyətlə, biz deməli, bu yataqları təhdiq edilmiş faydalı qazıntı yataqları seçilərkən biz regionların dayanıqlı inkişafını
inşasını əsas götürmüşük. Bu da əsasən bu mərhələdə Ağcabədi, Göygöl, Beyləqan, Göranboy, Qazax kimi rayonlarda yerləşən yer tək sahələrdə istismara verilməsi planlaşdırılmışdır. Və bununla əlaqədar müvafiq razılıqlar da əldə olunmuşdur. Müvafiq orqanlar razılaşdırmışdır bu proses. Və həmin yataq sahələri bu hal-hazırda müəyyən dəqiqləşmələr gedilir. Bununla bağlı artıq elan olacaq yataq sahələrinə bağlı konkret onların adları, yerləşimləri, həcmləri, onların istismar həcmləri, yəni bu barədə çox geniş məlumat Nazirliyin, Ekoloji Təbii Sərvətlər Nazirliyinin rəsmi web səhifəsində, həm də əmlak məsələləri dövlət xidmətinin rəsmi web səhifəsində yerləşdiriləcəkdir. Yəni bu burada əsas məqsəd mən bir daha qeyd etmək istəyirəm ki, bu sahənin də canlanmanı artırmaq, vahid pəncərə sistemini tətbiq etməkdir. Yəni sonunda bu gün sahibkarlar biz elə bir şərait yaratmalıyıq ki, onlar heç bir bürokratik əngəliyə rast gəlmədən şəffaflıq prinsiplərinə əməl olunmaqla həmin yer təki sahələrini istismar etmək hüququ qazansınlar. Yəni bu proses baş verən 2018-ci ildən etibarən bu proseslər başlamış, islahatlar başlamışdır Ekoloji Təbii Sərvətlər Nazirliyi tərəfindən və bu proseslər bu gün davam edir. Yəni bu proseslərin nəticəsində bu Dövlət Mineral Xidmətinin İstismar Agentliyi yaranmışdır. Hal-hazırda islahatlar həm qanunvericiliyi təkmilləşdirməsi üzərində gedir. Həm də İqtisadiyyat Nazirliyinin digər qurumları ilə məsələn vergi xidmətində biz qanunvericiliyin təkmilləşdirilməsi, vergi yükünün azaldılması, optimallaşdırılması istiqamətində işlər görürük. Biz də məsləhətləşmələr aparırıq ki, qanunvericiliyi təkmilləşdirək o istiqamətdə ki, burada sahibkarın yükü nisbətən azalsın və daha da şəffaf şəkildə yer təki sahələri tənzimlənsin. Yəni bu bizim işbirliyimiz bu gün yəni bu məqamda başlayıbsa, bunun çox uzun müddətli dövrdə olması gözlənilir ki, biz sonda uğurlar, birgə uğura imza ata bilək iki qurum olaraq. Söhbət iqtisadi artımdan gedirsə, bir tərəfdən Ekoloji Təbii Sərvətlər Nazirliyi, eyni zamanda ekoloji vəziyyətin yaxşılaşdırılması, bu sahəyə daha innovativ texnologiyanın gətirilməsi, istismar zamanı daha innovativ texnologiyanın gətirilməsi və yanaşmaların tətbiqini təmin etməkdir. Ona görə də bir gün biz çox sıx İqtisadiyyat Nazirliyinə əməkdaşlıq edirik ki, qarşımızda qoyulan məqsədlərə, yəni onlar öz nöqtəyi nəzərindən, onlara lazım olan məqsədlərə çatırlar. Biz də öz məqsədlərimizə sonda dövlətin maraqları təmin olunmuş olur. Təbii ki, iki qurumun bir araya gəlməsi burada həm şəffaflıqdır məqsəd, həm də ki, nizamlı, intizamlı, nəzarətli olmasıdır. Bir də işğaldan azad olunmuş ərazilərlə bağlı da oradakı faydalı qazıntılarda qiymətləndirilmə aparacaq. Səhv etmirəmsə, ondan sonra, yəni aksion, hərac, yəni bura da aid olacaq. İstərdim bu haqda da danışasınız. Bəli, o əmin yox. Bildiyiniz kimi, işğaldan azad olunmuş ərazilərimizdə zəngin ehtiyatları olan faydalı qazıntı yatırmalarımız vardır. Və o faydalı qazıntılar onunla qədər artıq dövlət tərəfindən müvafiq işlər aparılır, qiymətləndirmə işlər aparılır. O yalnız bitəndən sonra biz o mövzuyə qayıdacağıq və ondan sonra həmin yataq sahələri də əmlak xidmətinin auksion mərkəzinə birgə baxılıb, birgə baxış keçirilib. Onlar da yəni istismara verilir, hərraj yoluyla istismara verilir. Amma onun zamanı hələ bəlli deyil, çünki bu uzun bir prosesdir. Bu prosesi bitdikdən sonra bu prosesi biz bu məsələyə qayıdacaq. Bu barədə ictimaiyyətə geniş məlumat veriləcək bu barədə, yəni lazım olan tərəf. Bəli, bildirmək istəyirəm ki, prosesi artıq başlanılmışdır. Biz əmlak xidməti olaraq, indi bildiyiniz kimi bizdə əmlak xidmətinin tabeliyində bir çox qurumlar mövcuddur. İstər reyestr, istər kadastr, istər torpaq, istər hərraç. Yəni bunların hamısı ayrı-ayrılıqda bir kütlə iş görməlidirlər bu istiqamətdə. İstər yüklüyün yoxlanılması, istər müəyyən qeydiyyatların aparılması, istər təqdim olunan sənədlərin doğruluğunu təsdiq etmək üçün. Ona görə bu razılaşmaya gəlmişdi ki, bu işin optimizasiya olunub, daha da rahat formada sahibkara təqdim olunması üçün. Bu istiqamətdə artıq Sami müəllim bildirdiyi kimi bir neçə bölgələrdə işlər başlanmışdır. Onlar öz növbəsində öz araşdırmalarını aparırlar. Biz də əmlak xidməti olaraq aidiyyəti qurumlara, aidiyyət tabe qurumlara tapşırıqlar verilmişdir. Onlar da öz araşdırmalarını aparırlar. Və yaxın zamanda ümidvaram ki, belə deyək də, üzümüzə gələn ayda hərraca bir neçə yataq artıq təqdim olunacaqdır, elanı veriləcəkdir. Və dediyim kimi, elan verildiyi gündən 30 gün ərzində bütün sifarişlər qəbul olunacaq. Bir də sual yaranır ki, qızıl niyə hərraca verilmir? Gəlin, bunun da cavabını verək ki, hər kəsə məlum olsun. Siz bu, deməli, qiymətli daşlar və qiymətli metallar haqqında Azərbaycan Respublikasının qanunu var. Bu növ, yəni filiz yataqları yalnız o qanunla tənzimlənir, o qanunun təsiri altına düşür. Ona görə yalnız bu, biz ümumi yayılmış faydalı qazıntıların hərracından söhbət edirik bugün.
Çünkü yalnız ve bu istiqamətli işler devam etdir. Ama o tür filiz yatakları, yani strateji əhəmiyyətli olduğu için o başka bir qanunun təsiri altında. Çünkü o qanunun tənzimləri. Bu hərraç prizmətdə deyil. Bir de beynəlxalq təcrübədə necədir vəziyyət bu haqda? Beynəlxalq təcrübədə de bu müsabiqə hərracın keçirilməsi, yəni yer tək sahələrinin müsabiqə hərraç keçirilməsi, yolu istismara verilməsi geniş yayılmış bir vasitədir. Qardaş dövlət olan Türkiyə Respublikasında onlarda da bu sahədə müsabiqə hərracda keçirilir. Əsasən istehsalat yönümlü, yəni xam mal üstəgəl son məhsul modeli üzərindən yer tək sahələri prinsiplərə əməl olmalı, yer tək sahələri müsabiqə hərrac yolu istismara verilir. Yəni bu da bu prinsiplər, yəni bu da bizim qardaş dövlətin təcrübəsidir. Yəni biz də bu təcrübədən yararlanaraq bu gün də bunu tətbiq edirik və bizim üçün bu sahanın genişlənməsi, bu sahanın daha da şəffaflaşdırılması üçün gözəl bir vasitədir. Ümid edirəm, ilk təcrübədir bizdə bu. Hərrac vasitəsinin satılması, bəli, ilk təcrübədir. Yəni bu zamana qədər olmayıb belə bir razılaşma layihə? Xeyr, yataqların hərrac vasitəsinin satışı həyata keçirilməyib dövlət əmlakı olaraq. Lakin dövlət əmlakı istər nəqliyyat olaraq, istər səhmdar cəmiyyəti, istər kiçik dövlət müəssisəsi, istər bələdiyyə torpağının hərrac vasitəsinin satılması artıq uzun müddətdir həyata keçirilir. Aydındır. Bir də faydalı qazıntı yataqlarının istifadəyə verilməsi üzrə keçiriləcək hərracların hər hansı bir şərtləri olacaq? Təbii ki, burada şərtlər vardır. Yəni mən belə qeyd etdim çıxışımda ki, yəni müasir texnologiyanın tətbiqi, təcrübənin olması, yəni sahibkarın bu sahədə uzun müddət təcrübəsinin olması, ekoloji normalara əməl olunması, öhdəliyə götürməsi vacib şərtlərdən biridir. Və eyni zamanda yəni bu şərtlər əvvəlcədən açıqlanacaq da həmin rəsmi. Bəli, bu texniki şərtlər hazırlanmışdı. Yəni elanda artıq həmin şərtlər diqqətə çatdırılacaqdır. Hər bir sahibkarın diqqətinə çatdırılacaqdır. Və bu sahədə yəni həmin şərtlərə əməl edən sahibkarlar, həmin şərtlərə cavab verən sahibkarlar hərracda iştirak edə biləcəklər. Artıq hərracda, yəni o həmin hərrac komissiyası hansı ki, bir formalaşdırılıb müxtəlif qurumların nümayəndələrindən ibarət olaraq, həm İqtisadiyyat Nazirliyinin, həm Fövqəladə Hallar Nazirliyinin, həm Ekoloji Təbii Sərvətlər Nazirliyinin təbii ki, və digər qurumların nümayəndələri ibarət bir hərrac komissiyası vardır. Hərrac komissiyası həmin o seçimi, yəni o şərtlərə əməl edilən sahibkarların ora iştirakını təmin edəcəkdir. Və ondan sonra da hərraca iştirak edəcəklər, buraxılan hərraca buraxan şəxslər hərraca iştirak etməklə artıq həmin yer tək sahəsinin istismar hüququ qazanmaq üzərində rəqabət aparacaqlar. Kim rəqabətə qalib gələcəksə, təbii ki, o da həmin yer tək sahəsinin istismar etmə hüququ qazanacaqdır. Bu, eyni zamanda işğaldan azad olunan torpaqlarda olan faydalı qazıntılara dairdir, yəni hər iki. Nə vaxt ki, bu barədə hökumətin artıq qərarı olacaq ki, bunlar qiymətləndirildi və tam hazırdır bunun istismar edilməsi, təbii ki, onda da biz qurum olaraq, yəni bu sahənin tənzimləyici qurumu kimi bu sahələri hərraca çıxaracağıq və yenə əməkdaşlığımız çərçivəsində yer tək sahələri istismara veriləcək. Bir də maraqlıdır ki, məsəl üçün hərrac həm də həm Azərbaycanlılara aid olacaq yalnız, yoxsa ki, xarici ölkələr, xarici vətəndaşlar da burada iştirak edə bilər. Azərbaycan Respublikasının ərazisində qeydiyyatdan keçmiş hüquqi fiziki şəxslər, yəni bu xarici investorlar bu sahədə yəni iştirak etmək istəyirlərsə, yəni Azərbaycan Respublikası rezidentləri olarlarsa, təbii ki, bu şəkildə iştirak edə bilər. Amma gələcəkdə ümumiyyətlə bu hərracın daha da təkmilləşdirilməsi üçün biz əməkdaşlıq edirik iki qurum olaraq. Bunun elektronlaşması planlaşdırılır ki, yəni bugün artıq müəyyən resurslar vardır, amma onun müəyyən bir təkmilləşdirilib, təkmilləşdirərək artıq bu sahədə tətbiq olunması üzərində işlər gedir. Yəqin ki, bu müəyyən müddətdən sonra, yəni zaman demək çətinlik çəkərdi, amma müəyyən müddətdən sonra o artıq elektron şəkildə həyata keçiriləcək. Bu da bir bu sahədə aparılan innovativ addımlardan biri olacaq. Bir də Emin müəllim, hansı resurslarla əldə etmək olacaq? Yəni müəyyən artıq bir hazırlıq var, yoxsa hələ iş gedir bu barədə? Təbii ki, bizim yəni artıq verilən məsəl üçün saytlara istərdim onu da təkrarlayaq, həm sizin qurumun rəsmi səhifəsini, həm Emin müəllim təkrarlayardı ki, yəni artıq insanlara məlum olsun ki, hansı hərraca çıxarılan istənilən əmlak, əmlak məsələləri üzrə dövlət xidmətinin rəsmi saytında yerləşdirilir. Həmçinin privatization az saytımız mövcuddur, hərracların təşkil üzrə auksion mərkəzi. Ora daxil olmaqla istənilən sifarişi eləyib, elektron ödənişi həyata keçirdə bilərsiniz. Hətta ödəniş elektron vasitəsilə mümkün, də başa çıxa bilər. Mümkün olacaq, bəli. Əlavə olaraq, xarici təcrübədən siz bir sual verdiniz. Xarici təcrübədən istifadə edərək biz mərkəzləşdirilmiş bir xəritənin üzərində
çalışırıq. İndi iki qurum olaraq biz indi bir çox mövcud ehtiyatları mövcud olan yataqları araşdırıb o vahid xəritəyə yerləşdirəcək. Gələcəkdə məsəl üçün onları xəritəyə daxil olmaqla biləcəksiniz ki, harda hansı yataq hərraca çıxarıla bilər sifariş əsasında. Onu artıq agentliyə siz yaxınlaşaraq sifariş verərək. Bu rəqəmsal xəritədə. Agentlik rəqəmsal xəritədə sizə canlı şəkildə göstərəcək ki, hansı hərraca çıxarılması mövcud olan yataqlar var. Söhbət gedir, bəli, söhbət sizin sözünüzün qüvvəti olaraq qeyd edərdim ki, milli məkan sistemi vardı bu respublikada. Artıq çox müasir texnologiya istifadə edilməklə həm milli məkan sistemi yaradılmışdır. Bizim də bu gün işimiz ona ibarət ki, bizdə olan ehtiyatlara tətbiq edib dövlət torpaqlarını, yəni haradakı ehtiyatlarımız var, onun həmin o vahid inteqrasiya sistemi inteqrasiyası təmin edir. Bəli. Və bunun üzərində biz işləyirik. Yəni ümumiyyətlə sahibkarların fəaliyyətini daha da şəffaflaşdırmaq üçün onları hətta elektron pəncərəsinin yaradılması üzərində işləyirik. Yəni onlar artıq elektron pəncərəsində onlara ayrılmış yer təqsimi sahələri haqqında məlumat, ödənişləri, ayrılmış torpaq sahələri xəritədə görülməsi imkanı qazanacaqlar. Müvafiq işlərin orada elektron şəkildə platform üzərindən edilməsi planlaşdırılır ki, burada o həmin elektron pəncərənin yaradılması təmin olunacaqdır. Və eyni zamanda Milli Məkan Sistemi bütün respublikanı əhatə edən bir sistemdir. Bütün torpaqların orada hətta kənd sərfatı yönümün torpaqları bile görmək olar. Və eyni zamanda yataqlara təsdiq, ehtiyatlara təsdiq edilmiş yataqlar da var orada, məlumatlar. Yəni orada koordinatlardan öz təsbitini tapacaq. Bu da vahid uçot sisteminin, həm torpaq uçot sisteminin, yəni kadastr sisteminin təmin etmiş olacaq, həm də eyni zamanda vergi sisteminin də düzgün uçot aparıla biləcək buna münasibətdə. Hərracın qalibi necə seçiləcək? Onlayn olaraq, yəni necə seçiləcək? Qalibi, onlar oradan izləyə biləcəklər. Hərrac fiziki keçiriləcək. Canlı şəkildə hər bir Hərrac komissiyasının nümayəndə iştirakı ilə canlı şəkildə həyata keçiriləcək və hərracda qalib gələn şəxs də aşağılıq prinsiplərinə əməl olunmaqla özünün qalib olduğunu görəcək və bununla da ona artıq rəsmi Hərrac komissiyasının müvafiq protokolundan o rəsmiləşdirilir ki, hərracın qalibidir. Və ondan sonra artıq ona növbəti sənəddən hansı verilməli, Dövlət Miras Xammal Ehtiyatı İstifadə Agentliyi tərəfindən həmin sənəddən verilməsi təmin olunacaq. Qanunvericilik müəyyən müddətlər var ki, o müddətlər əməl olmaqla həmin sənəddə təmin olunmalıdır. Artıq maraqlı olan insanlar var, yəni sizdə məlumat olmamış. Təbii ki, maraqlı olan tərəflər çoxdur. Ümumiyyətcə, hərracların keçirilməsinə dair sual verdiniz. Hərracların keçirilməsində şəffaflığın nəzarətini həyata keçirmək üçün bizdə keçirilən bütün hərraclar video görüntüsü arxivləşdirilir. İstənilən halda onlara gəlib yerində baxışını keçirmək mümkündür. Və əlavə olaraq yeniliklər üzrə xarici təcrübəni götürsək, biz indi bir çox digər dövlət qurumları ilə danışıqlara başlamışıq. Məsəl üçün, Energetika Nazirliyi ilə hansının ki tabeliyində alternativ enerji resurslarla təmin edə bilən bir agentlik yaradılıb. Bu nə deməkdir? Artıq magistral xətlərin, işıq naqillərinin çəkilməsi mümkün olmayan yataqlara yerində quraşdırılıb, məsəl üçün, hər hansısa bir elektroenerji, alternativ mənbələrdən əldə olunan elektroenerji ilə təmin eləmək imkanları üzərində araşdırmalar gedir və danışıqlar gedir. Aydındır. Təşəkkür edirəm. Çox sağ olun geniş ətraflı məlumat üçün. Qeyd edim ki, studiyada qonaqlarımız var idi. Qonaqlarım Dövlət Mineral Xammal Ehtiyatlarından İstifadə Agentliyinin sədri Samir Qurbanov və Hərracların Təşkili üzrə Aksiyon Mərkəzinin direktoru müavini Emin Rəsulov idi və biz ölkədə ilk dəfə olaraq faydalı qazıntı yataqlarının hərrac qaydasında istifadəyə veriləcəyi ətrafında geniş müzakirə etdik. Hər iki qurumun web səhifəsindən gedişatı izləyə bilərsiniz. Sağ olun, salamat qalın. Gözünüz realda olsun.